Gece saat təxminən 2-ya 15 dəqiqə qalmışdı. Bu Qələbə Parkında Əlifbəy Rəfibəyli küçəsində bu raketa düşməyi bütün cəmaatı dəhşətə gətirdi. Biz də evdə idik, həmin vaxt evdə idik. Toz dumana qalxdı. Bütün oradan çıxdıq ki, gəldik, gördük ki, burada qonşular hamısı burada torpağın altındadırlar. Burada onları MÇS-dən şeydən gəlmişdi. Fövqəladə hallardan Daxili İşlər Nazirinin polis nəfərləri hamısı köməkli bu torpağın altında qalan vətəndaşları çıxartdılar. Qocalar, cavanlar var idi. Körpə uşaqlar da var idi. Torpağın altında qaldılar. Rəhmətə getdilər. Nə qədər bir ailə başsız qaldı götürəndə anası da, atası da rəhmətə getdi. Uşaq çox pis vəziyyətdə idi. Yaralı vəziyyətdə idi. O da təcili tip xəstəxanasına aparıldı. Buna görə də bu erməni vəhşiliklərini son qoymağına xahiş edirik şey yaradasız ki, bunlar bu vəhşiliklə havağa kimi belə vəhşiliklər eləyəcəklər bu Azərbaycan xalqına. Burada da ki, bu indi raket düşən yerdəki çox gözəl təşəbbüsdür ki, bunu gələcək üçün, gələcək nəsillər üçün, dünya dünyada şey olmaq üçün ki, dünya da görsün ki, bizdə burada belə bir vəhşiliklər eləyib erməni. Dinc əhaliyə raket atıblar. Həmin raketdə də çox ziyanlar vuruldu. Körpələr də məhv oldu. Buranın təşəbbüsümüz, xahişimiz budur ki, buranı abidə kimi saxlamağınıza icazə verəsiniz ki, abidə kimi qalsın. Gələn qonaqlar da görsünlər ki, erməni təvəssüçüləri belə vəhşiliklərə yol veriblər. Vaxtilə gözəl evlər var idi burada, iki mərtəbəli gözəl yaşayış binası idi. İndi gör bir nə mənzərə var, nə təri bir. Belə baxırsan mühitə, belə baxırsan çöllərə, gör nə gündədir, dağım, nə qədər uşaqlar, nə qədər qadınlar, nə qədər kişilərimiz hamısı rəhmətə getdi. Belə dünya qarşısında cavab verməlidir ermənilər. Körpə uşaqların, bax, buna bax. Kuklaları, hamısı sahipsiz qaldı, ayaqqabları sahipsiz qaldı, paltarları düzlərdə qaldı. Belə vəhşiliyi heç nə götürməz. Bura müharibə yeri, müharibə bölgəsi deyildi də. Bura sakit duran insanların yeridir. Belə bir faciəni törətməyin yeri yox idi, yeri deyildi. İstərdik buranı bir muzey eləyərdilər, bir göstərək. Heç olmasa bunların abidəsi yaşayardı, abidə eləyərdilər, muzey eləyərdilər, park eləyərdilər, düzəldərdilər, yaxşı olardı. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.